Bu gün Bakıda Qarabağ 30 ildən sonra evə dönüş, nailiyyətlər və çətinliklər forumu keçiriləcək. ADÜ-nün İnkişaf və Diplomatiya İnstitutu, Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzinin birgə təşkilatçılığı, Qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin dəstəyi ilə keçirilən tədbirdə 30 ölkəni təmsil edən 60 xarici ekspert iştirak edir. Forumun iştirakçıları olan xarici ekspertlər, dövlət rəsmiləri və beynəlxalq beyn mərkəzlərinin yüksək səlahiyyətli nümayəndələri ötən gün işğaldan azad ərazilərdə olublar. Zəngiləndə tədbirdə iştirak ediblər. Ağalı kəndi ilə də tanışlıq olub.